Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Ramanı qəsəbəsində asfalt yola təxminən 50 metr məsafədə sot yarım torpaq sahəsinin içərisində yerdən 6 daş kürsüdə tikilən 3 otaqlı həyət evimizi təqdim edəcəm. Evin həyəti tamiddaşla döşənilib, 163 saylı avtobus yoluna cəmi 50 metr məsafədə yerləşir. Padvalına girişi var. 3 otaqda ümumi sahəsi 100 kvadrat metrdir. Qazı, suyu, ışığı, bütün kommunal xətləri var. Və ən əsası da odur ki, kanalizasiya xətti birbaşa mərkəzi sistemə qoşulub. Evin hər tərəfi yaşayış yeridir. Evdən çıxdınız 50 metrliyindən 163 keçir. O da birbaşa Köroğlu metrosunu işləyən avtobusdur. Evimiz yeni təmirdən çıxıb, altı beton, üstü kəmər və dörd tərəfi də qoşadaşla tikilib. Qiyməti isə cəmi 48 min manatdır. Real alıcı olarsa, qiymətdə indirim olacaq. Evin dörd tərəfi də qoşadaşla tikilib, kombi xətləri çəkilib. Aboyları vurulub, polunun lakı çəkilib. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Bu da sanitar qovşaq. Burada isə yerləşir bizim yataq otağımız. Məktəbə də yaxındır, piyada gedə bilərsiniz buradan məktəbə. Ev Safxoz Ramanı qəsəbəsində yeni açılmış Araz Marketin çox yaxın məsafəliyində yerləşir. Məhləsi də asfaltdır. 100 kvadrat evin ümumi sahəsidir. Qiyməti 48 min manat, bu da mətbəx. Mətbəxdə yerdə əlavə olaraq kafe istə saxlanılıb ki, mebel yığılan zaman, paltar yuyanı işlədiyi zaman bəzən taxta pola zərər verir. Buna görə də artıq önləyici tədbirlər görülür. Evimizin sənədi isə bələdiyyə qeydiyyat yoludur. Videomuzun alt bölümündə əlaqə nömrəm var. Ətrafın məlumat almaq istəyirsə, buyurun zəng edin, məlumat alın. Videomuzu sonra da izlədiyiniz üçün təşəkkürlər.